Amerika Birleşmiş Ştatları bir müddət əvvəl Türkiyənin F-35 proqramından rəsmi olaraq çıxarıldığını elan etdi. Lakin birgə əməkdaşlıq memorandumuna əsasən Türkiyə ilk mərhələdə 100 ədəd F-35A döyüş təyyarəsi əldə etməli idi. 2018-ci ildə 6 ədəd F-35 döyüş təyyarəsinin mülkiyyət hüququ Türkiyəyə verilsə də, Birləşmiş Ştatlarla Türkiyə arasında S-400 böhranının başlaması F-35-lərin təhvil verilməsinə əngəl oldu. Rəsmi Ankara isə prosedurun Türkiyənin əleyhinə və qeyri-qanuni olduğunu Vaşinqtonun diqqətinə çatdırıb. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Türkiyənin F-35 proqramından çıxarıldığı üçün Birləşmiş Ştatlardan təzminat tələb etmək niyyətində olduğunu vurğulayıb. Maraqlıdır, Türkiyə Amerika Birləşmiş Ştatlarından təzminat tələb edə bilərmi və gərginliyin gedişatı nədən xəbər verir? Türkiyənin vermiş olduğu 1 milyar 400 milyon dolarlık bir ödenek vardı, para vardı bu proje için. Bunun yanı sıra binlerce parçası da F-35'lerin binlerce son derece ileri teknoloji ürünü parçası da Türk firmaları tarafından, onlarca Türk savunma sanayi firması tarafından üretiliyor. Bunu dikkate almadan, bunu düşünmeden birden Türkiye'yi programdan çıkarmaya çalıştılar. Aslında kendi ayaklarına kurşun sıkmış oldular. Türkiye ABD'de hukuk şirketleriyle anlaştı. Bir yandan da bu alacağının tahsili yönünde çalışmalara start verdi. Bunun da bir süreç olduğunu görüyoruz ve bu şekilde Türkiye ya parasını hukuki yollardan geri alacaktır ya da F-16 alımıyla mahsuplaşacaktır ABD ile. Qeyd edək ki, Ağ Ev administrasiyası bu yaxınlarda Türkiyəyə F-35 əvəzinə 70 ədəd F-16 təklif edib. Türkiyə isə təbii olaraq bununla razılaşmayıb. Erdoğan Amerikanın təqdim etdiyi təklifə cavab olaraq Türkiyənin müdafiə ehtiyacları üçün lazım olan addımları atmağa qərar verdiklərini söyləyib. Ancaq Vaşinqtonun bu prosesi necə idarə edəcəyi və təkliflərinin arxasında nə qədər dayanacağı sual altındadır. Amerika ile Türkiye arasında uzun müddettir bir böhran yaşanmaktadır. 35'ler meselesi de bu böhranın bir parçasıdır. Türkiye Prezidenti Erdoğan da söyledi ki bu böyle kalmayacak. Görüşte bu mesele gündeme getirilmiştir. Türkiye'nin verdiği pul geri alınacak. Bu bahise devam eder. Yani buna Amerika'nın teklifi ise bunların yerine F-16'ların satılması meselesidir. Bu tür hareketlerle Amerika Birleşmiş Ştatları Türkiye'nin öz siyasetinden vazgeçip Amerika'nın diktesi altına geçmesini teklif eder. Ama münasebetlerin bu gidişatında onu görürük ki hələlik Amerika bu məsələdə geri addım atmağa çalışmır. Türkiyədə arayış içərisindədir. Təbii ki, Türkiyə Amerika Birləşmiş Ştatlarının çox önəmli strateji müttəfiqidir və iki ölkənin birlikdə fəaliyyətindən çox şey asılıdır. Belə olan halda Birləşmiş Ştatlar Türkiyə kimi strateji müttəfiqini itirmək istəməz. Çünki hər iki tərəf də anlayır ki, qarşılıqlı münasibətlərə son qoyulsa, dünyanın hərbi siyasi mühitində vəziyyət daha gərginləşə bilər.